qəribə gəlir, yaşadıqlarım sizə. Olar bir sual verim. Əlbəttə, buyurun. Siz Rəşad bəndə niyə öyrəndiniz ki? Mən danışanınızdan hiss edirəm ki, ona qarşı heç bir hissiniz olmayıb. Mənəvi sədələdiyi üçün... Xeyr. Mən üçün həmin vaxt fərqi yox idi. Rəşadla evlənmək ya ölmək. Həyat mənim üçün mənasını itirmişdi. Hər şey mənim üçün boş görünürdü. Həyatım qara rəngə boyandı. Sonra yaşadıqlarım da qara günlərimi çoxaldı. Hancı xanım, sizin həyatınızda qara günlər olduğu kimi ağ günlər də var. Ola bilər. Amma mən hələ ki, onlarla qarşılaşmamışam. O sizdən asılı. Bilirəm, travmanız böyükdür. Yaşadığınızı yaddan çıxarmaq qeyri-mümkündür. Amma çalışın, həyatınızda ağ günləri axtarın. Onda daha rəngarəng olacaqsınız. Yaxşı, mən bu gününü sizi çox yormayım. Seansı bitirək. Gedə bilərəm. Hə, gedə bilərsiniz. Sağ ol. Sağ ol. Vacib bir şey olub. Necə zəng elədiniz? Əlimdəki bütün işləri qoydum. Qaça-qaça gəldim yanınıza. O nəfəsim kəsildi. Vacib olmasa da çağırmazdım ki. Hə? Buyurun, işləyirəm. Qulaz. Sultanla danışdım. Ha? Biraz söhbət elədim. Dedim, bəlkə uşaq məsələsində deyim. Dedi ki, özüm gələrəm Bakıya. Gülşəni rayondan gətirib gələcək. Onda danışarıq. Heç bizə deməyib. Nə fərqi var ki? Yox, o mənə də demək istəmirəm. Gələr danışarıq da. Lap yaxşı. Evdə kiməsə demirsən? Bir dənə sənləmə demişəm. Nə deyir? Sevinir? Yazıq uşağım sevinir. Amma biraz qorxur. Nədən? Deyir, birdən Gülşən razı olmaz. Asıl mən deyəndən sonra razı olmayıb nə inəyəcək? Hə, düz-düz. Salam. Xoş gəlmişsən, Nazib. Salam, Diriş, necəsən? Çox sağ ol, sən necəsən? Yaxşıyam, sağ ol. Yaxşı, get yeməyə hazırlı. Nə oturmuşsan, get kömək elə də. Hə? Hə, gedim də, gedim. Yazıq qız işdən gəlib, gedim kömək eləyim ona. Thank you.
Elma. Aycan. Biz heç vaxt ayrılmayacağıq, ha? Hardan çıxarsan bu sözləri? Ayrılmayacaq, əlbəttə. İki həftədən sonra toyumuz da bizim. Mən sənsiz ölərəm. İnci, belə şeylər demə. Biz heç vaxt ayrılmayacaq. Çünki mən səni sevirəm. Mən də səni sevirəm. Gəl, gələcək planlarımızdan danışaq. Danışaq. Oğlum olsa adını mən qoyacam. Nə qoyacaqsın? Kənan. Kənan? Qəşəng addı. Onda qızımız olsa adını mən qoyacam. Sən nə qoyacaqsın? Yox, demirəm. Dönədə o. Yox, sirdi. Demirəm. Ümidvaram ki, şəhzadə qoymayacaqsın. Niyə? Nə olub şəhzadəyə? O qədər danışmışsan ki, nələndən qorxuram. Qorxulu deyil. Biraz köhnə fikirlidir. Biraz? Biraz çox. Zarafat edirəm, ürəyə nə istəyə qoyarsan. Eşidirəm, Rəşad. Salam İnci, haradasan? Həkimdən çıxmışam. Evə gedirsən? Hə, evə gedirəm. Səsin niyə belə gəlir? Yox, hər şey yaxşıdır. Sonra danışarım. İstəyirsən... Görüşərdim. Nə olub, qardaşım? Donub qalmışsan. Heç nə. Nəsə problem varsa, həll eləyim, ha. Yazı pozu işlərindən başım çıxmasa, o birisi işlər mənliyidir. Yaxşı. Kömək elədiyinə görə də çox sağ ol. Bir dəfə oldu, ağzında şirə qalmasın. Niyə elə deyirsən ki? Qardaş, qəbəs. Ona görə elədim də. Qardaş olduğumuz üçün. Amma bundan sonra öz işi və özüm gör. Bir dəfə kömək eləyib. Özünü dağıtmamın. Bağ qalmışsın, paltarı da dəyişə bilməmsən. Gör kimi, maddi vəziyyətimiz də yaxşıdır da. Neymin bəs, Nazilə? Heç nə, otur evdə. Neyəcəksən? Bütün işləri də rahatçılıqla gör. Mən sənin kimi boş qala bilmirəm. Aa, mən boş qalıram. Mənim o qədər problemim var ki. Nazilə, yaxşı da, sənin nə problemin var? Biri ilə sənəm. Az problemdir sənə. Yazıq qızımın uşağı olur. Sən mənim yerim olsan, nə inəyərsən? İstəyirəm səninlə söz deyim. Bax da, məsləhət bilirsən, sədə. İş qoy deyim də, onsa da bir həftədən sonra hamı biləcək. Yaxşı de görək. Deməli, Şahzadə xanım sənəmin uşağının olmamağına bir çarə fikirləşib. Nə çarə?
Deyir ki, Sultan uşağını alıp vereceğim sənə mən. Ay kız, ne danışırsan sen? Ha, elindir. Sen ne dedin? Mən işine razılaştım. Ne olar? Bacı kardeşler de ne var ki burada? Ay Nazilə, sən indi bir uşağı xoşbəxt edib, o birisini bədbəxt eləmək istəyirsən. Aa, bədbəxt düş eləyirəm. Var da uşaqlarda. Ne olsun ki var, düz fikirləşmirsiniz. Ne olar, burada ne var ki? İndi yazıq bacısı elə bədbəxt qalsın övladsız, ne olar ki? Bəlkə hiç razı olmayacaqlar, boşuna sənə niyə ümidləndirirsən? Şahzadə xanım dedi ki, mən deyən sözün qabağına heç kim söz deyə bilməz. Bəs Gülşən, hansı ana istəyər ki, 9 ay qarnında gəzirdiyi uşağı aparıb versin başqasına? Az hara veriri? Oh, baldızıdır da, nə var ki burada? Yox, Nazilə, düz hərəkət eləmişsiniz. Axırı biz qutarar bunu. Valla, mən bilmirəm, Şahzadə xanım belə deyir. Mən də düşünürəm ki, lap elə düz deyir. Onda mən sənə deyim də axırda nə olacaq? Onlar istəməsə də Şahzadə xanım uşağı məcbur alıb verəcək qıza. Yenə də öz ailə işiniz, amma ki, yaxşı eləmişsiniz. Qəsəbləşdirdin de sən də mənə. Buyur. Canlı, sağ ol. Değmez. Demirsən? Atama deyim, sonra Arzu. Birden beğenmez bir yavru olarım. Ayıp olsun sənə. Mənə nəsə gizlədirsən sən? Gizlətmirəm Arzu. Ataya deyim, sonra deyəcəm. Hiç lazım dedi. Ne yaxşı ki sənə? Deyəcəm. Dədəm, məli bu? Yeni tikililər üçün dizayn proyekti hazırlamışam. Necədir? Göstər, göstər, göstər. Amma bu hələ tam variant deyil ha. İşləyəcəm üstündə. Bunu gizlədir, deyil məndən? Gizlətmirəm, nə bilim, dramatiyaya göstərərəm, bəyənməz. Ondan sonra da sənə göstərməyin nə mənası var ki? Qız, necə bəyənməyə? Çox qəşəngdir, çox qəşəngdir. Bəyənədirsən, göstərir. Mütləq göstər, dəlisən sən. Həvəsləndə bu, gidim onu da göstərəm. Gəl, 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 gəl. Umay bilməyəcək. Mən istəmirəm qızım pis olsun. Sən də orada ehtiyatlı ol. Çalış heç kim heç nə bilməsin. Bircə Həcərdən narahatam. Ey, bax, özüm ondan danışaram. İnanmıram ağzından nəsə qaçırsın. Yaxşı, sonra danışarıq. Necəsən, İnci? Yaxşıyam. Nəsə gözümə yaxşı deymirsən. Nə olub? Bugün birinci dəfə keçmişimdən üzdə dayandım. Hər şeyi bir-bir yadıma saldım. Həkimlə danışandan sonra başa düşdüm ki, qorxularıma qalib gəlmək istəyirəmsə üstünə getməliyəm. Sən necəsən? Mən... Nə bilim? Həmşəki kimi. Nə olub? Fikri ciddi deyil. Yo, ciddidir. Sadəcə olaraq, mən qərar verməyə tələsmək istəmirəm. Qorxuram. Düz eləyirsən. Belə münasibətlərdə tələsmək lazım deyil. Əslində, biraz xasiyyəti yumuşaqdır ona görə. Yaxşıdır da, biri yumuşaq, biri sərt. Mən sərt deyiləm, mən haqsızlığa susmuram. Yaxşı, zarafat eləyirəm. Gedək evə.
Sen git, ben biraz sonra gelirim. Yaxşı. Bəzən həyat o qədər çətin olur ki, sənə qibdə eləyənlər səndən qat-qat xoşbəxt olurlar. Ətrafında, ailəndə, doğmalarında sənə dəstək olmayanda, sevincini, kədərini, niskilini bölüşməyə adam tapmayanda, tək tənha qalırsan bu geniş dünyada. Bir sevgi üçün bu acıları yaşamağa dəyər mi? Bilmirəm. Bəlkə də. Bəlkə də dəyər. Qızım, səndən xeyr ola. O əlindəki nədir? Kimdən danışırdın da? Heç, işlə bağlıdır. Mən eşitdim axı. Dedin ki, Həcərdən narahatam. Nəyə ağzından qaçırtmaz? Yaxşı, deyəcəm. Heç demək istəmirdim. İstəmirdim bizim ailədən kimsə bunu bilsin. Həcərin bir qohumu var. Ağır xəstədir. Əməliyyat olunmalıdır. Özü də bahalı əməliyyatdır. Həcər bu barədə telefonla danışanda mən eşitdim. Mən təklif elədim ki, kömək eləyim. Həcər dedi ki, yox. Həmin o qolumu buna heç cür razılaşmaz. Mən də dedim ki, elə düzün qoşun ki, özünüz tapmısınız. Dayı, mənim adım hallanmasın. Ona görə dedim ki, Həcər ağzından qaçırtmaz. Mən həmişə deyirəm də, mənim atam dünyanın ən yaxşı atasıdır. Can, mənim qızım dünyanın ən yaxşı qızıdır. Hə, niyə gəlmişdin? O əlindəki nədir? Sənin yeni tikilən binalarının dizayn proyektini çəkmişəm. Gör, bəyənəcəksən. Sən əməlli başda istedadsan ki, sən nəinki dünyanın ən gözəl qızısan. Sən dünyanın ən istedadlı qızısan, hə? Məsələ, niyə cavab? Bilmirəm ki. Nazirə xala. Hə? Hər şey yaxşıdır, nə olub? Hə, şükür Allah, yaxşıdır. Nəsə olub? Yox, heç nə olmayıb, nə olacaq? Keç otur da, otur. Sözüm var, deyəcəm, otur. Ay, Səlim, gəlirsən? Gəlirəm.
Peki sen gidesin otağıma. Uyuyor durmuşam. Yaxşı. Nazlı, bu nedir? Şahzadenin yolun gelirse, iclas geçirmeye de teze çıktı. Yok anne, şahzadenin yolun. Söz var. Al, camısı diyeceğim. Ben otağımdayım. Hayır, git. Yaxşı, uzatma, deyim ya. Senemin meselesin bir üstü. Kana kana danışma. Deşiyorum ne oldu? Mən Şahzadə xanımdan danışdım. Yox, Şahzadə xanım məndən danışdı. Şahzadə xanım bir qərar verib sənəmin məsələsi barəsində. Nə qərardı ki belə? Şahzadə xanım istəyir ki... Şimdi görüm da. Şahzadə xanım istəyir sultanın uşağını alsın, versin bunlara. Ne? Heç, eyvandayım. Sen ne inirsin? Ben de. Ne kadar darıxmısın? Ben de çok çok. Yaxşı. Oldu helalik. Ben de. Sağ ol. Kimle danışırdın? Soruşuram, kimle danışırdın? Zəng eləmək üçün də icazə almaq lazımdır. Oğlanla danışırdı. Nə fərqi var? Tutaq ki, hə, tutaq ki, yox. Sən kimləsə danışmağı, o sevgili olmağı, kimləsə münasibət qurmağı. O beynindən tamamilə çıxırdı. Eşitdin? Mən uşaq deyiləm. Yaşım da az deyil. Sən deyilsən, nə dediyimi başa düşmürsən? Nə baş verir? Sultan gülüm uşağını alıp korkmazı vermeye ne demeydi? Başa düşmedim ben. Mənim üstümün iş kışkırırsan, anın deyir de. Şanam çok şey diyebilir. Sen niye razılaşırsan? Mən razılaşmadım. Razılaşmadım evvel. Sonra biraz düşündüm. Fikirleştim ki düz deyir de. Neyi düz deyir axı? Niye ya Aysel'in? Bir kızımı da fikirleş de. Nazlı hala. Bəlkə mənim də fikrimi soruşasınız. Nədir sən razı deyilsən ki? Əlbəttə razı deyiləm. Kim razı olar ki belə bir şeyə? Bu söhbəti burada işitdiniz, elə burada bağlandı. Belə iş ola bilməz. Şahzadə xanım dedi ki, sultanla özü danışacaq. Kəs! Şahzadə xanım, Şahzadə xanım. Görə düzgün qərar verir. Restoranı verir Xalidə, oteli verir Rəşada. Ateşə! Nəysə, yadınızda saxlayın. Bu iş ola bilməz. İşitiniz məni. İşitinə! Ay qorxmaz. Ay bala, sən niyə razı deyilsən? İstəmirsən övladınız olsun. Nazilə xala, sənəmin uşağı olmur olmasın. Buna görə mən ona atan deyiləm. Nə də ona artıq söz deyən deyiləm. Mən də istəyirəm uşağımız olsun, amma
Ama öz uşağımız olsun. Belə yox. İnşallah olar da. Bəlkə elə bu uşağın ayağı düşdü sizə. Aa, nə olsun? Burada nə var ki? O da qaynın oğludur da. Və yaxud da ki, qaynın qızıdır. Nazilə xala, bilirsiniz nə var? Şəhzadə nənəyə deyərsiniz ki, qorxmaz istəmir. Lazım deyil. Can, can, quzum mənim, quzum. Otur burada. Nazilə istəmir mən onu. Otur burada, otur, otur, otur. Sən fikir vermə onlara. Otur bir dəqiqə, sakit ol. Sakitləş, söz deyirəm. Sakitləş. Ağlama, ağlama, qurban olam, ağlama. Sakitləş, söz deyirəm, sakitləş. Bax, sən özün qorxmazla danışarsan. Sən onun qılığına girsən, razılıq verəcək. Bax, mən sənə deyirəm. İndi atavım da biraz hirsi soysun. Narahat olma. Mən onu razı salacaq. Mənə də Nazilə deyərlər. Heç narahat olmasa, qızım. Narahat olma. Anın düzəlcək hər şeyi. Həll eləyəcək. Bacın sənin həyatını yaşayır. O nə deməkdir mənə? Oğlanla danışır, bu o deməkdir. Uşaq deyiləm ki, kimlə istəsəm danışa bilərəm. Sən qəllət eləyirsən, danışırsan. Belə tərbiyə vermişik sənə. Kimisə sevməyin tərbiyə nə dəxli var? Çox dəxli var. Nənə, xahiş edirəm. Başqa insanların həyatına qarışma. Qoy hər kəs öz qərarını özü versin. Gördük. Özü qərar verənləri. Mən nəzərdə tutursan? Hə, sən nəzərdə tuturam. İndi istəyirsən, bacın da sən həyatı yaşasın. Mənim istəyən bacımın xoşbəxt olmasıdır. Oldun xoşbəxt. Sevdiyin adamla evlənə bildin. Başına gələnlər bəs olmadı. Qız da çəkirsən. Ayana, nə olur? Səsin aşağı gəlir. Onu qızlarına soruş. Düzdür, mən xoşbəxt ola bilmədim. Amma yaşadığım ən gözəl günlər elə o günlər oldu. Münəvvər, gəl. Bərəkallı. Gördün tərbiyə verdiyin qızların hərəkətini? Ay, ana, demədin axı nə olub? Oğlanla danışırdı. Bacısı da onun tərəfini saxlayırdı. Yaxşı, sən əsəbləşmə. Adamın başı bir dəfə daşa dəyər. Get qızların başına ağıl qoy. Yaxşı, əsəbləşmə. Mən onlarla danışaram. Elə həmişə deyirsən, danışaram, danışaram. Ört bastır eləyirsə hər şey, axırda gec olar. Namus qıryət gedir əldən. Sənəm, mən sənə başa düşə bilmirəm. Sən necə qəbul edə bilərsən bu fikri? Qorxmaz. Sən də özü mənim yerimə qoysan, məni başa düşərsən. Canım gözüm, bu başa düşməli məsələ deyil. Mən bayaq sözümü Nazilə xalaya dedim. Söhbət uşaqdan gedirsə, vallah bu uşağı mən sizin hamınızdan çox istəyirəm. Amma belə yox da sənəm, belə istəmirəm. Mən istəyirəm bizim öz uşağımız olsun. Mən sənə neçə dəfə deyim ki, bizim uşağımız olmayacaq. Olmasın sənəm. Sən buna görə narahatsan bəyəm. Bax, gör nə qədər bizimki ailələr var. Hərəsinin taleyi bir cürdür. Bizim də taleyimiz belə olub. Neyini, öldürək özümüzü. Sənəm, mən bilirəm sənin narahatçılığın nədir. Sən mənə görə qorxursan, hə? Vallahi ehtiyac yoxdur. Mənə görə heç narahat olma. Sən indi belə deyirsən, hə? Bir neçədən sonra deyəcəksən, mən at olmaq istəyirəm. Onda nə olacaq? Hı? Bilirsən, sən niyə belə danışırsan? Çünki hələ də sən mənə yaxşı tanımamısan. Ya da sənə nə qədər çox sevdiyimi hələ də bilmirsən. Sənəm, bunu sənə deyirəm, yadından çıxartma. Mən nə sənin ailəvin vəziyyətinə görə, nə də evlənmək xətrinə səndən evlənməmişəm.
düzdür, olur arada. Əsəbləşirəm, qışqıram, bağırıram, amma bu da təbii şeydir. Yəni, hər ailədə olan bir şeydir. Sənəm, mən səni sevirəm. Bunu bir dəfəlik bil, bu həmişə də belə olacaq. Yaxşı, sevirsən. Onda sevdiyin üçün qəbul edə, heç olmasa. Sənəm, axı sevginin buna nə adiyyatı var? Bu başqa məsələdir. Başqa nə məsələ? Bax, kim bilir ki, nə olacaq? Bəlkə bir gün nəsə bir möcüzə olacaq, bəlkə uşağımız olacaq. Yaxşı. Bir gün öz uşağımız olacaq, lap yaxşı. Bunun ona nə adiyyatı var, ey? Qorxmaz, xahiş edirəm. Özü mənim yerimə qoy. Yəni, mən tərəfdən bax. Başqasının uşaqlarına baxıram, həsəd aparıram, fikirləşirəm. Mən də istəyirəm, ana oğlum, o hissləri yaşayayım. Mən də öz uşağımı qucağıma almaq istəyirəm. Amma özün deyirsən ki, yəni, qismət. Həm Sultan özgəsi deyir ki, qardaşımdır da. Eyni candan, eyni qandan insanları. Yəni, onun balası da mənim balamdır. Öz balamız kimi böyüdərik. Vaxtı gələr, ya məsləhət olar, özünə nə isə deyərik, məsləhət olmaz demərik. Qorxmaz. Xahiş edirəm, mən xatirimə qəbul edirəm. Sənəm, səncə mən yaxşı ata ola bilərəm? Qorxmaz. İnan mənə, sən dünyanın ən gözəl atası olacaqsan. Razısan. Cavab dedə, razısan, rüyan partladı burada. Yaxşı, fikirləşərik. Yaxşı olacaq. Münəvvər, sən istədiyinə heç vaxt dönmə. Sənin həyatın başqa cür olacaq. İmkan vermə ki, sənin həyatına müdaxilə eləsinlər. Yanımda olduğuna görə çox sağ ol. Əlbəttə mən sənin yanında olacağım. Sən mənim bacımsan. Sən pis bir şey eləməmsən. Yaxşı, mən gedim yatım. Yatmağa yoxsa telefonla danışmağa? Hər ikisi. Sən niyə burada yatırsan? Nənə, İnci belə istəyir. İnci belə istəyir deyəndə yaxşılaşsın, keçərəm. Yekə kişisən, İnci belə istəyir nədir? Sənin başın xarab olur. Nə oyunda çıxartırsın bu evdə axır vaxtlar, hə? Nənə. Dur, keç evə. Tez elə. Dur, keç otaqma. Nənə, mən bilirəm nə inləm qurban sənə. Yaxşılaşsın, keçərəm. Ay, sən heç nə bilmirsən, hə? Yekə kişisən, arvadın başına az dolan. Yumruğu stolun üstünə vura bilmirsən, mən sənə öyrədim. Nənə, kişiliyin bura nə dəxli var? Nə danışırsan sən? Var, elə var ki. Nədir? Xətrimə dəydi? Dur, rədd ol, ged otaqma. Mənim ağzımı açma. Nənə, qurban olum, uzatmayaq da. Sən də gedi yat, mən bilirəm nə inirəm. Rəşad, mən daha sənə söz tapmıram. Sonra da deyirsən ki, otel...
Umay anası haqqında heç nə bilməməlidir. Bir kəlmə. Sən də başımı sal aşağı işimi işdə. Bildin? Səni xəbərdarlıq eləyirəm. Sənə aid olmayan işlərə burnunu soxma. Sən dərman işinlə də məşğulsan? Dərman nədir? Nə bilim, mən səndən soruşuram. O gün Arzu danışanda da eşitdim. Deyir, nəsə arası sənətlər göndərilməlidir, hə? Hə, onu deyirsən? Şey, yox, bir dostum var, o məşğuldur. Sadəcə olaraq müqavilələr, ödənişlər mənim şirkətimdən keçir. Öz həyat yoldaşımın yanına gələ bilmərəm. Rəşad, biz bu barədə danışmışıq, çıx otaqdan. İncə, işdirsən məni, mən sənin üçün çox darıxmışım. Rəşad, çıx otaqdan. Çıx! Məni məcbur eləmə qışqırım, çıx otaqdan! İncə, başa düşmürsən, sənin üçün darıxıram, sənsiz qala bilmirəm, başa düş məni. Rəşad, çıx! İncə, mən səni istəyirəm. Başa düşürsən, hə? Rəşad, çıx otaqdan, səni görmək istəmirəm, çıx otaqdan! Nə dost, nə tanış artıq maraqlı deyil. Arvadının ərindən xəbəri yoxdur, bu nə deməkdir? Bəs bütün bu olanlardan sonra heç fikirləşmədik ki, Elmar niyə belə eləyir? Maşallah, sənin dilində bıçaq kimidir. Söz deməmiş adamı kəsir. Sən də demə kəsməsin. Münəvvər. Amma İnci iki balasını itirmiş anada. Belə rəftar eləməməlisiniz, mehriban olmalısınız. Hər kəsin bir yuvası var. Heç nə yaddan çıxmır. Dilbər, heç nə. Həkk olunur beyində, eşitdin?